Salam, maraqlı bir yazı ilə yazın ki, oxuyaq verilişi efirdədir. Bu mövzu Sovet dövründə Leninin, Stalinin, Brejnevin qalaq-qalaq kitablarının məcburi oxudulmasına şahidlik etmiş nəslə, necə deyərlər, bir köynək daha yaxındır. Dinləyin və dinlədin. Norvesli jurnalist Mikael Hem, Diktator Olmaq Praktik Təlimat adlı kitabında tanınan və tanınmayan diktatorların həyatını və siyasi təcrübələrini araşdırıb. Həmin kitabdan diktatorların ədəbiyyat sevgisi ilə bağlı hissəni ixtisarla təqdim edirik. Diktatorların çoxu kitab yazır. Onların öz tərcüməy hallarını yazmalarında ya da siyasi nəzəriyyələrini əsərə çevirmələrində qəribə heç nə yoxdur. Əksər siyasətçilər bunu eləyir. Ancaq diktatorlar həm də bədii ədəbiyyat yazırlar. Avtoritar ideologiya ilə ədəbi istedadın belə uzlaşması kiməsə əcaib təsir bağışlaya bilər. Ancaq bu həm də əsl diktator kimi dırnaq arası uğur qazanmaqdan ötürü son dərəcə hərtərəfli inkişafın tələb olunduğunu göstərir. Üstəlik, yaradıcılığa təzə başlayan müəlliflərdən fərqli olaraq, diktatorun nəşiratların kandarında keşik çəkməyə, əlyazmalarını naşirlərə göndərməyə, təkrar-təkrar rədd cavabı alaraq dünyadan küsməyə ehtiyacı yoxdur. Əgər siz diktatorsunuzsa, sizə yox deməyə çox az adam cəsarət eləyə bilər. Diktator olmağın bir üstünlüyü də var. Sizin kitabınız mütləq bestsellərə çevriləcək. Əksər diktatorlar öz kitablarını şəxsiyyətə pərəstiş kultunun vacib elementinə çeviriblər. Müəmmar Qəddafi, Cəhənnəmə qaçış. Liviya lideri Polkovnik Müəmmar Qəddafi bədii ədəbiyyat sahəsində xeyli uğur qazanmışdı. Onun novella və esselərdən ibarət Cəhənnəmə qaçış adlı toplusu diktator ədəbiyyatının klassikası sayılır və dərin fəlsəfi mülahizələr, siyasi ideyalara zəngindir. Qəddafi əsərlərində ənənəvi Liviya cəmiyyətini romantikləşdirir, onun müasirliklə ziddiyyətini birincinin xeyrinə xüsusi vurğulayırdı. Kitabdakı ilk iki novellada şəhər həyatı stres, yalqızlıq, sakit, ənənəvi kənd həyatı isə gözəl, mənalı yaşam məkanı kimi təsvir olunur. Təbii ki, Qəddafi siyasi ideyalarında kağıza köçürürdü. Onun Yaşıl Kitab adlı siyasi proqramının həddindən artıq iddialı yarımbaşlıqları var. Demokratik problemlərin həlli, iqtisadi problemlərin həlli, üçüncü dünya nəzəriyyəsinin sosial əsasları. Qəddafinin ideyalarını oxuyanda ağla gələn ilk fikir o olur ki, demokratiya probleminin həlli diktaturanın tətbiq edilməsidir. Ancaq müəllif sübut eləyir ki, qərb demokratiyası da mahiyyətcə zülümkardır. Qəddafi siyasi partiyaları diktaturanın müasir forması adlandırır. Siyasi partiya yalnız öz üzvlərini təmsil edir və yalnız öz maraqları uğrunda mübarizə aparır. Demokratik nöqteyi nəzərdən ayrı-ayrı partiyalar bütün ölkəni idarə etməməlidirlər. Qəddafi bu problemin həlli məqsədi ilə özünün üçüncü dünya nəzəriyyəsini təklif edir. Onun fikrincə, parlamentə üzvlər seçmək əvəzinə, xalq kongreslərin nəzarəti altında fəaliyyət göstərən xalq komitələri təsis olunmalıdır. Qəddafiyə görə qanunverici toplantı, komitə ya da fərd tərəfindən verilmiş istənilən qanun, mahiyyətsə antidemokratik və qeyri-təbiidir. Ancaq orqanik qanunlar qəbul etmək lazımdır. İstənilən cəmiyyətdə təbii qanunverici proses ya dinə, ya da ənənələrə əsaslanacaq. İstənilən başqa mənbəyə istinadən qanunlar yaratmaq məntiqsiz və doğru olmayacaq. Bu nəzəriyyəyə inansaq, Qəddafinin idarə üsulunun da legitim olmadığını söyləmək mümkündür. Amma Yaşıl Kitab dövlət iyerarxiyasının başında güclü liderin olmasının vacibliyini də argumentlərlə ispatlayır. Bu, nəzəri cəhətdən əsl demokratiyadır. Amma reallıqda həmişə güclülər başda durur. Cəmiyyətin güclü üzvləri hökumətin tərkibinə daxil olaraq onu idarə edirlər. Üçüncü dünya nəzəriyyəsinin vacib sosial əsaslarından biri də təhsildir. Bu məsələdə liberallıq nümayiş etdirən polkovnik hesab edirdi ki, cəmiyyət fərdə təhsilin bütün növlərini təklif etməli, hər kəs istədiyi ixtisası seçmək imkanına sahib olmalıdır. İnsanları konkret bir proqram əsasında təhsilə məhkum etmək despotizmdir. Xatırladaq ki, Qəddafinin ölümünə qədər kitablara Liviya məktəblərində məcburi proqrama daxil edilmişdi. Səfər Murad Niyazov Türkmənbaşı, Ruhnamə. Mərhum Türkmən lideri Səfər Murad Türkmənbaşının Ruhnamə əsəri də Türkmənistan məktəblərində məcburi qaydada tədris olunurdu. Ümumiyyətlə, müəllifin sağlığında bütün türkmənlər Ruhnaməni oxuyurdular. İbtidai sinif şagirdlərindən tutmuş, universitet tələbələrinə qədər.
Demək olar ki, bütün imtihanlara, hətta sürücülük imtihanında da bu kitabdan suallar salınırdı. Dövlət idarələrində işləmək istəyən hər kəs ruhnamədən imtihan verməyə məcbur idi. Türkmenistan təhsil sistemində ruhnamənin tədrisi o qədər vacib yer tuturdu ki, ondan daha az əhəmiyyətli hesab edilən bir neçə fən proqramdan çıxarılmışdı. Ruhnamənin 2001-ci ildə işıq üzü görən ilk cildi, müəllifin tərcüməyi halının tarix, siyasət, fəlsəfə və din haqqında fikirlərinin məzmusu idi. 2004-cü ildə nəşr olunan ikinci cildi isə fəlsəfəyə və etikaya dair daha dərin analizlər, həmçinin yaxşı türkmənin davranış qaydalarıyla bağlı bir sıra məsləhətlər yer almışdı. Kitabın ilk fəslində türkmənbaşı, xalqının köklərinin Nuh peyğəmbərə qədər gedib çıxdığını sübut eləyirdi. Sən demə, Nuh peyğəmbər türkmən torpaqlarını öz oğlu Yafəsə bağışlayıbmış. Digər fəsillərdə isə müəllif türkmən tarixi haqqında o vaxta qədər yazılanların yalan olduğunu ispatlayırdı. Türkmənbaşının idarəçiliyi dövründə ölkədə sentyabr ayının adı dəyişdirilərək ruhnamə qoyulmuş, Aşqabadda kitabın şərəfinə böyük abidə ucaldılmışdı. Mexaniki elementlərlə təchiz edilmiş abidə kitab hər axşam saat 8-də açılır və əsərdən hissələr səsləndirilir. Türkmənbaşı öz ideyalarını bütün dünyaya çatdırmaq məqsədi ilə ölkəsinə investisiya qoymaq istəyən xarici şirkətləri kitabın xaricdə tərcüməsini və nəşrini dəstəkləməyə məcbur edirdi. Beləcə ruhnamə Siemens, Daimler Chrysler, Caterpillar və John Deere kimi nəhəng korporasiyaların dəstəyi ilə 41 dilə tərcümə olunmuşdu. Ancaq Türkmənbaşıya bu da kifayət eləməmişdi. 2005-ci ilin avqustunda kitabın bir nüsxəsi Rus raketində yer planetinə yaxın orbitə göndərilmişdi. Türkmən qəzetlərinin yazdığına görə kosmosu fəth eləməyə. Səfər Murad Türkmənbaşı təkcə tarixçi, filosof və siyasətçi deyildi. Həm də lirik şair idi. Hətta 2003-cü ildə Məhdim Qulu adına beynəlxalq mükafatı da layiq görülmüşdü. Türkmənbaşının xələfi Qurbanqulu Berdi Məhəmmədov da ədəbiyyat həvəskarıdır. Ancaq hələlik daha çox açılıqdan, itçilikdən, xalq təbabətindən yazır. Bu vaxta qədər 35-ə yaxın kitaba müəlliflik eləyib. Səddam Hüseyn, Zibaba və Hökümdar. Diktatorlar arasında ən məhsullar yazanlardan biri də mərhum İraq lideri Səddam Hüseyn olub. O həyatının son illərində 4 roman yazmışdı. Əslində yazıçılıq istedadı Səddamın gənlərindən gəlirdi. Onun əmisi Bağdad meri Xeyrullah Tulfah da Allahın səhvən yaratdıqları Farslar, Yahudilər və Milçəklər adlı pamfletin müəllifi idi və həmən kitab ölkədə ən çox satılan kitabların siyahısına düşmüşdü. Çünki İraq hökuməti məktəblərin hər birinə o kitabdan 50 min nüsxə almağı tapşırmışdı. Tulfah İraqda həm də rüşvətxorluğu ilə məşhur idi və bu qüsurunun öhdəsindən gələ bilmədiyinə görə Səddam Hüseyn onu vəzifədən uzaqlaşdırmaq məcburiyyətində qalmışdı. Qaydaq Səddamın özünə, İraq diktatorunun ilk və ən məşhur romanı Zabiba və Hökümdar adlanırdı. Əsər orta əsrlərdə İraqda yaşamış bir hökümdarın Zabiba adlı kəndli qıza münasibətindən bəhs eləyirdi. Hökümdar Zabibanın ağlına heyran qalır və yavaş-yavaş ona vurulur. Ancaq Zabiba xoşagəlməz bir kişi ilə evlidir. Bir gün Zabibanın əri sevgilisinin yanından qayıdan arvadını küsrə zorlayır. Hökümdar da qəddar əri və onun adamlarını cəzalandırmaq üçün qoşunlarını göndərir. Əsərin sonunda hökümdar da ölür, sevgilisi də. Bu əsərdə Zabiba İraq xalqını, onun qəddar əri isə Amerika Birləşmiş Ştatlarını simvolizə edirdi. Yəqin hökümdarın prototipinin kim olduğunu deməyə ehtiyac yoxdur. Əsərdə Zabiba yanvarın 17-sində təcavüzə məruz qalır. Birinci Körfəz müharibəsinin başlandığı gün. Finalda düşmənlər, Amerikalılar məğlub olur. Zabiba və hökümdar satışa buraxılandan sonra dərhal bestsellərə çevrilmiş, milyon nüsxədən çox satılmışdı. Birincisi ona görə ki, kitaba vur tut 1 dollar qiymət qoyulmuşdu. İkincisi isə dövlət başçısının kitabını oxumaq hər kəsin borcu idi. Bir qədər sonra Zabiba və Hökümdar əsəri əsasında 20 seriyalı televiziya filmi çəkilmiş və müzikla hazırlanmışdı. Şayələrə görə sözgedən kitabı Səddam Hüseyn əmri ilə başqa adamlar yazıb və sonra həqiqət üzə çıxmasın deyə onları zəhərləyərək öldürüblər. Bu şayələrin yalan və ya doğru olduğunu müəyyənləşdirmək çətindir. Amma kitabın yazı üslubundan aydın görünür ki, müəllif peşəkar yazısı olmayıb. Səddam Hüseynin növbəti romanları Sarsılmaz Qala, Keçmiş Əskərlə Kürd Qızının Sevgisindən,
Kişilər və Şəhər Baas partiyasının necə yaranmasından bəhs eləyirdi. Yeri gəlmişkən, bu əsərin qəhrəmanlarının əksəriyyəti Səddam Hüseynin qohumları idi. Yazısının iki düşmən qəbilə, Amerikalılar və Yahudilərlə mübarizə aparan ərəbə həsr olunmuş Rədd olun şeytanlar kitabı Bağdadın süqutu ərəfəsində işıq üzü görmüş və 40 min nüsxə ilə satılmışdı. Səddam Hüseyn hakimiyyətdən devrilib həbs olunandan sonra da ədəbi fəaliyyətini davam etdirmişdi. Deyilənə görə həbsxanada Böyük Oyanma adlı kitab yazılmış. Ancaq edama qədər bitirə bilmişdi ya yox, məlum deyil. Kim Chen Ir kino sənəti haqqında. Şimali Koreyanın demək olar ki, bütün liderləri ədəbiyyata və incisənətə xüsusi maraq göstəriblər. Məsələn, Kim Ir Sen, 2-ci Dünya Müharibəsi zamanı Koreyalıların Yapon işğalçıları ilə mübarizəsindən bəhs eləyən Qan Dənizi adlı roman və Eyn adlı opera yazmışdı. Qan Dənizi operası indi də Pxenyanda ən məşhur əsərlərdən biridir və həftədə bir neçə dəfə nümayiş olunur. Kim İrsenin oğlu və varisi Kim Chen Ir isə kino aşiqi idi. Şimali Koreyanı dünyanın ən böyük kino industriyalarından birinə çevirmək arzusu ilə yaşayan Kim Chen Ir, hətta Cənubi Koreyadan rejissor doğrulamışdı və ən əsası Kim Chen Ir kino sənəti haqqında və opera sənəti haqqında kitablarının müəllifi idi. Müəllif bu kitablarında sənətlə məşğul olmaq istəyən oxucularına son dərəcə qiymətli məsləhətlər verirdi. Məsələn, o yazırdı: İstənilən müasir sənət əsərinin qəhrəmanı son dərəcə yaradıcı və azad insan olmalıdır. Həyatda və fəaliyyətində inqilabi hərəkatın sənətkarına uyğun şəkildə davranmalıdır. Sənətdə feodalların, aristokratların, milyonerlərin əsas qəhrəman olduğu dövr çoxdan keçib. Kim Chen Ir-in kino nəzəriyyəsi istehsalatın həm yaradıcı, həm də siyasi aspektlərini əhatə edirdi. Kinematografiyanın yaradıcı aspektdən təhlil edərkən müəllif, musiqisiz, mahnılarsız bir filmi tamamlanmış hesab eləmək olmaz, yazırdı. Siyasi nöqtəyi nəzərdən isə bir ekran əsərinin fəhlə inqilabının nailiyyətlərini əks etdirməli olduğunu deyirdi. Siyasi yanaşma hər şeyə partiyanın gözü ilə baxmaq və reallığın bütün fenomenlərini İnqilabi mövqədən dəyərləndirmək deməkdir. Mao Tse-dun, rəhbər Mao'dan istatlar. Bəşəriyyət tarixinin ən çox satılan kitablarından biri Mao Tse-dunun Qərbdə Qırmızı Kitabçı adı ilə məşhur olan rəhbər Mao'dan istatlar kitabıdır. Kitabın bu uğrunun çox bəsit bir səbəbi vardı. Hər bir Çinli təsadüfən həbs olunmamaqdan ötürü Qırmızı Kitabçadan ən azı bir nüsxə almağa və üzərində gəzdirməyə məcbur idi. Çində isə 1 milyard insan yaşayırdı. Ancaq kitab radikal gəncliyin sayəsində qərbdə də kifayət qədər populyarlaşmışdı. Nəticədə qırmızı kitabça 800-900 milyon nüsxə satılmış, bundan daha çox nüsxəsi havaya paylanmışdı. Ümumilikdə Mao Tse-dunun kitabı 6 milyard nüsxə ilə çap olunmuşdu və tirajına görə yalnız Bibliyadan geri qalırdı. Mao'nun digər kitabları da qırmızı kitabça qədər çox satılmışdı. Tarixçi Zhen Yongfu'nun yazdığına görə 1966-76-cı illərdə Çində fəaliyyət göstərən 1820 dövlət nəşriyyatında Mao Tse-dunun qırmızı kitabçası 6,5 milyard, 4 cildlik seçilmiş əsərləri 840 milyon, şeirlər toplusu 400 milyon nüsxə ilə çap olunmuşdu. Mao həm də kitabların təzyiqinə qarşı mübarizə aparın adlı kitabın da müəllifi idi.